Brand Moto'dan North Sea yağını aldıq. North Sea-nin 10-40-ını tökmüşük motosikletimizə. Hər şey qaydasındadır. Mən yeni brend olduğu üçün, daha doğrusu bazarda yeni olduğu üçün birinci maraqlandım, xarici forumlara baxdım. Gördüm, yo, bunu almaq olar. O həqiqətən etibarlıdır. Bazardakı o adlı sanlı populyar yağların o qədər zayı çıxıb, o qədər poddelkası çıxıb ki, görəndə ki, həqiqətən orijinal yağ gətirilib, Brand Moto'ya da, North Sea-ya da arxayın olub, orijinallığına arxayın olub bu yağı əldə elədim. Hər şey də qaydasındadır. Yağla bağlı, motorla bağlı da heç bir problem yaşamamışam. Hələ yola indi başlamışıq. Görək qabaqda başımıza nə gəlir.